Bakıda evə basqın oldu. Evin xanımı və uşağı xəstəxanaya yerləşdirildi. Qonşuların köməkliyi ilə sözgedən ünvan axtarıb tapırıq. Hadisə Ceyranbatan qəsəbəsi Gündüz Abdullayev küçəsi, baxın gördüyünüz bu mənzildə 5A ünvanında qeydə alınıbdır. Belə ki, maskalı şəxslər də hər iki şəxsə, yəni ev sahibi və onun qızına hücum edib xəsarət yetirib. Qapını döysək də açan olmadı. Qonşulardan öyrəndik ki, hadisə axşam saatlarında baş verib. Bu zaman evdə təkcə Vüsalə Həşimova və onun 5 yaşlı qızı Zəhrə olub. Naməlum şəxs üzündə maska evə daxil olub. Bıçaqla qadına və qıza müxtəlif dərəcəli xəsarətlər yetirib. Yaralılar qışqırığa gələn qonşuların köməkliyi ilə xəstəxanaya çatdırılıblar. Həkimlərin səyi nəticəsində onların həyatını qurtarmaq mümkün olub. Çəkiliş zamanı bir nəfər şəxs də bizə yaxınlaşdı. Öyrəndi ki, o Vüsalənin dayısıdır. Dedi ki, mən də hadisədən bugün xəbər tutmuşam. Elə məlum hadisə haqqında eşidər-eşitməz Həşimovların evinə gəlib. Amma o da hadisənin necə və kim tərəfindən törədilməsindən xəbərsiz idi. Hələlik maskalı şəxsin kimliyi də bəlli deyil. İlkin ehtimala görə basqın oğurluq məqsədi ilə törədilib. Faktla bağlı araşdırmalar davam etdirilir. Hürü Əliyeva, Feyruz Rasimoğlu, SPS.